Meyidi gətirdilər. Meyidi gətirəndə Müdafiə Nazirinin müavini Abdullah Qurbani də gəlmişdi. Bir çox hərbiçilər gəlmişdi. Deməli, Qurbani meydin açılmasına imkan vermirdi. Mən evə saldıqdan sonra yəni buna dedim ki, açılmasa biz onu dəfn etməyəcəyik. Bu da gördü ki, biz yəni açmağa meyilliyi açacaq. Onda dedi ki, onda icazə ver. Sizin oğlunuz bayaq ürək kesməsindən deyirdi. Dedi ki, indi ikinci mərtəbədən yıxılıb ölübdür sizin oğlunuz. Deməli, bədənin hər yeri, deməli, 5 santimetrdən bir iri maqqaşla qopardılmışdı. Qan surlar var idi. Maqqaş o xüsus tibb aləti olmuş. Hə, yeşə tibb aləti ilə. Deməli, kəmərlə, remenlə, şnurla da o elektrik nağı ilə döyülmüşdü. Kürəyində izlər var idi. Axırda da görür, ölmür. Orada deməli, cinayətinə əlavə olunubdu. 1 metr, 1-20 santimetr, 2 dənə almatur var idi, 15-lik. Axırda da 6 saat öldürür uşağı. Bilirdim ki, sifarişi Barxodarov, General Mayor Barxodarov mais veribdi. O kimdir? O, deməli, 2-ci korpusun korpus rəhbəridir. Deməli, məhkəmənin dindirilmələr zamanı bu mayorlar ora hal şahidi kimi yazmışlar. Çünki onların hələ cinayətçi gəlməli idi. Siz orada belə bir öz başına şərait yaratmışsınız, işgəncə otağı düzəltmişsiniz, insanları döymüşsünüz. Bu nəyə lazım idi? Niyə belirləmişsiniz deyən kimi? Dedi ki, cənab hakim, mən onu öz başıma eləyə bilərəm. Dedi, necə yana eləyə bilməzsən? Dedi, mən kiməm öz başına eləyə bilən? Mənə göstəriş verir eləmişəm. Dedi, kim eləyib? Dedi, rəhbəri. Hansı rəhbərlik? Dedi, korps rəhbəri. Kim? Dedi, Barxodarov Mais. Dedi, necə olubdu? Dedi, yəni bu Sabirli Adilin ölümünə əlaqədar. Dedi, 6 may 2017-ci il tarixdə saat 3 tamamda Barxodarov Mais məni kabinetinə çağırdı. Sabirli Adilin ölüm sifarişini verdi. Deməli, belə olub ki, burada bunu, yəni işgəncə verin, boynuna alsın ki, yalanla düşmənə işləyibdi və öldürür. Və siz oğlunuzun bu, oğlunuz hərbidə deyirsiniz, bölük komandör olub. Bəli, bəli, bölük komandör. Bu təhlükəni siz əvvəlcədən bilirdiniz? Bəli, bilirdik. Pardon, bilirdiniz, necə? 2 ay əvvəl bundan qabaq, deməli, Cəbrail postunda. Yəni, ölməm, dünyasını dəyişməmişdən qabaq. Dəyişməmişdən əvvəl, yəni evə gəlmişdi, onda deyir ki, belə-belə. Mənim qonşu postum Cəbrail postunda. Noyabr, dekabr ayında. Bu məlumat vermişdi əvvəlcədən, elə bil yanvar ayında Ərbistan komandiri Məmmədov Neymətə polkovnik 706 sayılı Ərbistanın komandiri Məmmədov Neymətə məlumat vermişdi ki, bəs bizim mənim bölümümdə də belə bir təxribatla məşğul olan bir zabit və bir əsgər var. Onlar haqqında məlumat vermiş. Gör bu tədbiri görmür bunlar haqqında. Ora gələn 2 nəfər MT-nin əməkdaşları, asabistlər deyirlər onlara. Onlara məlumat veribdi. Bunu məlumatı verəndən sonra Barxodarov Mais başlayır mənim, yəni göstəriş verir. Orada nəyə görə deyirəm bunu? Bilavəsdə. Çünki dedi ki, ata, orada səhv eləmirəmsə, komandiri mabini buna deyir ki, Barxodarov Mais deyir ki, Sabirli Adilin dizlərini yerə qoyur. Bu hadisədən sonra. Yəni cinayət işini örtbasır eləmək üçün da belə-belə. Ayşə, o həmin o təxribat törətmək istəyənlər. Bu hadisədən sonra, bunların eybini açandan sonra başlayır təmiz, deməli, oğluma qarşı amansızlıq eləməyə ki, yəni bu bilir. Hətta Məmmədov Neymət ona təhlil verir ki, bizlə gəl işdə, belə söhbət deyib. O da səllər açılıbdır. Burada Gizir Ənvərli Turan deyir ki, mənə məhkəmə də deyib bunu, həm Şirvan Afiliyası məhkəməsində deyir, həm də Beylaqan hərbi məhkəməsində. Deyir ki, bizə gəlmişlər Rəşdov, Mayor Rəşdov Ülvünə, Mayor Kazmov Ziya. 150 min pul təhlil verirlər mənə ki, sən bu ölmüşünü öz üzərinə götür. Sənə 3 il həbs verəcəklər, sonra səni Barxodarov Mais amnistiyə çıxaracaq, buraxdıracaqdır. Narahat olma. O da deyir, yəni orada qışqıra-qışqıra deyir daha bunu ki, ana bir də sənə pul versələr, yaxın qoyma, eləmə, belə yanıla biz, yəni o helə çörək bizə lazım deyil, helə pul bizə lazım deyil, qovarsan bunlar gəlsələr. Məhkəmə açıq məhkəmə prosesində. Məhkəmə açıq keçirilirdi, mən şikayət etməmişdim yenə. Bunlar elə bildilər ki, o vaxta qədər. Bunlar nə bilir ki, mən işi Allaha həval eləmişəm. Aydın. İnşallah nəticəsi yaxşı olacaq. İnşallah, əlbəttə ki. Mən bir də onu demək istəyirəm ki, Barxodarov Maisin bax belə iyrənc işlərini, yəni bu ordumuza qarşı apardığı təxribatı oğlum bilir. Bunun üstünü açmaq istəyibdi. Açıq daha da olsun oğlum. Deməli, burada biri uduzur Barxodarov Mais, uduzmuş hesab olur. Sonra gəlir məhkəməyə, məhkəmədə açılır. O yenidən orada bir də uduzur. Bir də öldürəndə oğlumu, xüsusi qəddarına eləyirlər. Deməli, böl korpusun ən güclü adamları gətirir ora, 24 nəfər.
24 nəfər əli, qolları bağlı, Sabirli Adilin üzərində bütün işgəncə növlərini keçirlər. Deməli, iradəsini sındıra bilmirlər. Yəni, Barxudorov Mais bir də burada düzür. Ordumuzda Barxudorov Mais kimi, Orucov Bəkir kimi, o da general mayordur. Kazımov Ziya, Polkovnik Əbilov Rəşid və digərlər. Mən sənətdə hamısı var onların adları. 24 nəfərdir. Cinayət. Bax, belə təxribatla, ordunu ləkələməklə, nüfuza salmaqla, belə düşmənçiliklə məşğullar. Əsl vətən xainləri bunlardır. Orada xüsusi amansızlıqla işgəncə görülənlər var, şikəst olanlar var, ayaqsız durub gəzə bilməyənlər var. Bəli, var elə. Oldu. Ancaq onu da deyim ki, Barxudorov Maisin qorxusundan heç kimlə danışa bilmir. Hər yer bax, Azim məhkəmə qədər getdim mən Ali Məhkəmə başıya qədər. Hamısını ələ alıbdır. Yəni, hamı qorxur da bunun adamdan. Hər yeri yəni susdura bilir. Deməli, Rəşidov İlfi deyən kimi ki, məhkəmədə mənə sifarişi Barxudorov Mais verirdi, o iş dayandırıldı, yoxa çıxdı iş. Aparırlar deməli, zirzəmidə ağıllı başlı qəssab kötükləri, baltalar, adama işgəncə verirlər. 87 adamın 86-sı deyib ki, mən vətən xainim də vəstanım. Bunu deyəndən sonra da onu ötürürlər Xanlar Vəliyevə, İqbalın dostu, müdafiə elədi. Xanlar Vəliyevə başlayır, kim pul verir, buraxdırır, kim vermir, basılır içəriyə. Prezidentdən məruzə edilir ki, biz bu qədər vətən xaini aşkar eləmişik.